Mübtədanın əlavəsi işlənmiş cümləni müəyyənləşdirin. Tofiqin evi kiçik oğlunun qonaqları birazdan gələcəklər. Burada əlavəmiz, yəni evin kiçik oğlunun ismi birləşmənin aslı tərəfinin əlavəsidir. Tofiqin qonaqları birlikdə bir cümlə üzvüdür və ayrıca müstəqil mübtədanın əlavəsi işlənməmişdir. Dəmirçioğlu, yəni Koroğlunun dəlilərindən biri meydana atıldı. Cavabımız bu variantdır. Meydana atıldı kim? Dəmirçioğlu. Koroğlunun dəlilərindən biri isə burada Dəmirçioğlunun, yəni mübtədanın əlavəsidir. Rayona Qubaya gedəndə güclü yağış yağırdı. Burada Quba əlavədir. Rayona gedəndə bütövlükdə fe'li bağlama tərkibidir və əlavəmiz tərkibin asıl tərəfinin əlavəsi olacaq. Deyəsən işçilərin, həmkarlarımızın heç biri buna təəssüflənmədi. Yenə də işçilərin heç biri, burada biz ismi birləşmə görürük və əlavəmiz ismi birləşmənin asıl tərəfinin əlavəsidir. Digər cümlədə isə ümumiləşdirici sözdən istifadə olunub əlavəyə rast gəlinmir.